Selam, ben pediatrınız Hayale İbrahim kızı. Bugün sizinle değerli izleyicimin haşini nəzərə alaraq nukleyin turşuları, DNT və RNT haqqında danışmaq istəyirəm. Bunlar canlı orqanizmin formalaşması, həyatının davam etdirilməsi üçün, irsi informasiyanın saxlanılıb nəsildən nəsil ötürülməsi üçün lazım olan biopolimerlərdir. Bütün orqanizmlərdə, hətta virusların tərkibində də DNT mövcuddur. İlk dəfə olar 19-cu əsrdə İsveçli biokimyaçı Friedrich Miescher tərəfindən 1868-69-cu illərdə kəşf edilmişdir. Sonralar isə 1928-ci ildə Amerikalı alim Watson James Devlet tərəfindən nukleyin turşuların moleküler quruluşu və irsi məlumatların ötürülməsi tapılmışdır. 1916-2004-cü illərdə isə artıq İngiliz alimi daha da təkmil formada öyrənərək Craig Francis Harry Compton tərəfindən RNT-ni kəşf etmişdir. Burada genetik kodun kəşf edib və onun ötürülməsini anadan qıza irsi olaraq necə ötürüldüyünü nəzəriyyəsini irəli sürmüşdür və DNT-nin tərkibini daha da açıq şəkildə aşkarlamışdır. Nukleotidlər 3 maddə qalığının kimyəvi birləşməsindən yaranır ki, burada azot əsasları, karbohidratlar və fosfor turşusu nəzərdə tutulur. Ən əsas karbohidratlardır ki, karbohidratların tərkibində riboza vardır, RNT-ni əmələ gətirir, dezoxiriboza vardır ki, bu isə DNT-ni əmələ gətirir. Azot əsaslarına purin əsaslar və primidin əsaslardır. Purin əsasları adenin, guanin, primidin əsasları timin və sitazindir. Ancaq RNT-də timin əvəzinə urasildən istifadə olunmuşdur. Fosfat turşusunda üçüncü deməli lazım olan elementdir ki, bunları mütləq bilmək lazımdır. Bu rəsimdə hər bir azot əsasının kimyəvi formulası göstərilmişdir. DNT molekulunun quruluşuna gəldikdə, DNT molekulu hüceyrənin nüvəsində 2 fazalarda isə mitoxondriyada yerləşir. Burada adenin, guanin, sitozin, timin əsasları vardır, fosfat turşusu və dediyim kimi şəkər vardır ki, dezoksiriboza adlı şəkərdir. Burada olan azot əsasları bir-birinə tamamlayıcı prinsip yaradılar, yəni komplementarlıq yaradılar. Adenin timinə bərabər olur, guanin isə sitozinə və adenin ilə timinin qarşılığı nəticəsində vahidə bərabərdir, guanin isə sitozinə bərabər olaraq vahid sistem götürülür. Bunlar isə deməli adenin guanin sitozinlə toplayırıq və onların həcmini adeninlə timinin həcminə bölürük. Burada spesifikli əmsalı, yəni K əmsalını tapırıq. Bu isə, özür istəyirəm, hər bir canlı orqanizmin hər növü üçün sabit götürülür. Yəni, birin-birə nisbəti elə vahidə bərabərdir. Bundan əlavə nəzərə almaq lazımdır ki, əsas rol hüceyrədə uzun müddət informasiyanı saxlamaqdır ki, bu da gen adlı vahidlə ibarətdir. Yəni, genetik olaraq hər insan orqanizmində 23 cüt xromosom, yəni 46 xromosom mövcuddur. Bunların həmisi DNT tərkibli nukleotidlərin hesabına ötürülür. Nukleyin turşularının quruluşu, yəni bunu mütləq bilməliyik ki, xromosom olan dəstin tərkibində nələr olduğunu, yəni müəyyən müddət sonra xromosom çatışmazlığı onda necə problemlər yanacağını bilək. Bunun üçün quruluşunda polinukleotid zəncirindəki nukleotidlərin ardıcıllığını bilməliyik. DNT-nin bioloji funksiyasına gəldikdə genetik məlumatlar saxlanılması və ötürülməsindən ibarətdir. Mütləqdir ki, onun tərkibində, məsələn, əgər ki, hər hansı bir nəsildə irsi olaraq hər hansı bir xromosom xəstəlikləri varsa, ən çox da yayılmışı Down xəstəliyidir ki, bu xəstəlik yayıldıqda irsi olaraq müəyyən müddət sonra nigahların birində büruzə verir. Bunun üçün mütləqdir ki, genetik olaraq ailəvi nigahların qarşısını alınsın, onun genetik olaraq ötürülməsi artıq baş verməsin. Bildiyiniz kimi, RNT-nin tərkibində burada olan hüceyrədəki informasiyanı genlərlə, yəni zülallar ötürülür və onun 3 növü vardır ki, buna birinci mRNT, yəni məlumat RNT-si, nəqliyyat RNT-si nəqlidir və ribosom RNT-si burada ribosomun tərkibində olduğu üçün ribosom RNT-si deyirlər. Bunların hamısı da genetik kod vasitəsilə ötürülür. Yəni, bir DNT molekulunda olan, nukleyin turşu molekulunda olub,
deməli ötürülən genlər hər biri genetik kod vasitəsilə ötürülür. Yəni yeni nəsil DNT-də, RNT-də olan nə dəyişiklik varsa, hər birini bu genetik kod vasitəsilə yeni nəsil ötürülür. Bu burada olan deməli bu sistemi ilk dəfə olaraq 1954-cü ildə biofizik Georgi Anton Gamov tərəfindən öyrənmişdir ki, burada olan 4 dənə nukleotidin 3 qat birləşib, yəni məsələn adenin guanin timin birləşib, guanin stazin timin birləşib ya guanin timin adenin birləşərək 64 fərqli kombinasiya yaradıb. Və bu məlumatlar da yenə də irsi olaraq yeni nəslə ötürülüb və irsi olaraq məsələn irsiyyət də varsa yeni xəstəliklərin yaranmasına şərait yaradıb. Moleküler biologiyanın əsas prinsipləri vardır ki, yəni burada DNT-nin nə üçün lazım olduğu, məsələn, genetik məlumatın daşıyıcısı olduğu, RNT-nin bir DNT molekulunda sintez olunduğu, müəyyən bir geni kopyaladığı mütləq bilinməlidir. Zülalın bir DNT molekulunun RNT molekulunda sintez olunduğunu, zülaldakı amin turşu ardıcılığı, məlumat RNT-dəki nukleotidlərin ardıcılığı ilə müəyyən olunduğu mütləq bilinməlidir. Yəni, bunların hər birini bilmək, hər bir insan üçün vacibdir. Çünki ailə nikahı qurulduqda, gələcəkdə yeni doğulan körpələrimizdə baş verəcək problemlərin, yeni xəstəliklərin qarşısını almaq üçün mütləq xromosom problemlərimizi, xromosom dəyişikliklərini bilməliyik. İlk növbədə də ailə nikahının qarşısı alınmalıdır. Diqqətiniz üçün təşəkkür edirəm.